Azərbaycanda son bir neçə gündə koronavirusa yoluxanların sayı artıb. Belə ki, fevralın 26-sında koronavirus infeksiyasına 219 yeni yoluxma faktı qeydə alınıb. 180 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Yoluxmaların sayındakı artım bir çoxlarında karantin rejimində yenidən sərtləşmənin olması ehtimalını yaradır. Bugün səsləndirilən fikirlərdən biri də Novruz bayramında insanların bir-birinin evinə bayramlaşmağa getməsinin və kütləvi toplaşmaların qarşısını almaq üçün yenidən evdə qal karantin rejiminin tətbiq ediləcəyi ilə bağlıdır. Azərbaycanda Novruz bayramına qədər evdə qal karantin rejimi tətbiq edilə bilərmi? Bununla bağlı danışan dosent Ədalət Rüstəm bildirib ki, yoluxma sayı artma dinamikası ilə davam etsə, Azərbaycanda karantin rejimini yenidən sərtləşdiriləcəyi ehtimalı böyükdür. Artıq son bir neçə gündə yoluxanların sayı 220-yə çatıb. Yoluxanların sayındakı artım dinamikası davam etsə, evdə qal karantin rejiminə və SMS icazə sisteminə geri qayda bilərik. Son 2 gündə yoluxma sayının çoxalması narahat edicidir. Yoluxma sayı artarsa, yenidən kafe və restoranlar bağlana bilər. Əlbəttə, karantin rejimi ilə bağlı qərar qəbul etmək operativ qərargahın səlahiyyətindədir. Onlar mövcud vəziyyəti analiz edərək ona uyğun düzgün qərarı verəcəklər. Bundan əlavə, ölkəmizdə vaksinasiya da davam edir. Düşünürəm ki, hər şey insanların qaydalara məsuliyyətlə yanaşıb yanaşmamasından asılı olacaq. Ümid edirəm ki, insanlar yumuşalmalardan arxayın olmayacaqlar. Çünki dünyada koronavirusun Britaniya ştammı da sürətlə yayılmaqdadır. Ona görə də maskadan düzgün istifadə və qaydalara məsuliyyətlə yanaşmaq vacibdir, deyə Ədalət Rüstəm qeyd edib.